Biz çalışırıq ki, Azərbaycanda interneti və onun istifadəsini genişləndirməklə region üçün yeni imkanlar yaradaq və ümumilikdə qlobal aləmdə internetin inkişafına xidmət edək. Azərbaycanda internetin istifadə səviyyəsi 80% qiymətləndirilir. Bu, bizim region üçün yüksək rəqəm hesab olunur. Bunu Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirinin müavini Elmir Vəlzadə Azərbaycanda ilk dəfə keçirilən Gənclər İnternet İdarəçilik Forumunun sonuncu günündə çıxışı zamanı bildirdi. Elektron hökumət həlləri Azərbaycanda geniş tətbiq olunur. Vətəndaşlarımız sayt vasitəsilə, elektron hökumət portalı vasitəsilə, demək olar ki, bütün mərkəzi icra hakimiyyəti orqanlarının xidmətlərinə, dövlət xidmətlərinə müraciət edə bilirlər elektron şəkildə. Bu xidmətlərin sayı təqribən son statistikə yaxın, statistikə uyğun olaraq haradasa bir 500-ə yaxındır. Ancaq bunlar gündən günə artırlar və bunlar ən əsas xidmətləri əhatə edir və hal-hazırda da Azərbaycanda rəqəmli hökumətin qurulması üzrə bir konsepsiya hazırlanır və güman edirik ki, yaxın zamanda bu konsepsiya işlənildikdən sonra artıq Azərbaycanda, Avropada və digər ölkələrdə bu digital government deyilən prosesi Azərbaycanda da həyata keçiriləcək. Üç gündür bu innovasiya festivalı çərçivəsində ölkəmizdə ilk dəfə olaraq Gənclər İnternet İdarəçilik Forumu keçirilir. Bu forum iki hissədən ibarətdir. Birinci hissədə 24 iştirakçıya ayrı-ayrı ölkələrdən gəlmiş, ölkəmizin bir neçə regionlardan gələn gənc uşaqlar üçün şərait yaradıb. Yay düşərgəsi şəklində bunlara təlimlər, mentorlar tərəfindən dəstək olaraq hazırlıqlar aparılır və ümumiyyətlə, internetin inkişafı ilə bağlı təlimlər keçirilir və bugün forumun axırıncı günüdür. Biz Konqres mərkəzdə Ali təhsil ocaqlarından tələbələri, gənc insanları dəvət etmişik və bugün burada internetin inkişafı ilə ölkəmizdə ümumiyyətlə qlobal trendləri nəzərə almaq və qlobal şəkildə çıxışı təmin etmək üçün bu internet inkişafını müzakirəsi aparılır. Forumun əsas məqsədi gələcəkdə bu proseslərə cəlb olunmaq və ona təsir etməyə bacaran insanların yeni nəslin yaranmasıdır. İyunun 1-də işə başlayan tədbir bugün başa çatdı.